Salam hörmətli izləyicilər. Biləcəri 91-92 nömrəli marşrutun yolunda belə bir geniş həyət yanı sahəsi olan evimiz çıxıb satışa. Bu da kombi sistemi. Girişdə birinci mərtəbə koridorla isti pol. Belə bir mətbəxi, geniş bir mətbəxi. Bu isə evin birinci mərtəbənin qonaq otağı. Ev tam təmirli vəziyyətdədir. Təmirdən sonra yaşayış olmayıb, sanitar qovşağı. Nəsə ikinci mərtəbəyə qalxaq. Belə bir geniş həyət yanı sahəsi var. Ev ümumi 6 otaqdan ibarətdir. 2 mərtəbəlidir. Evin ilkin qiyməti 158 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Bu isə ikinci mərtəbənin sağ tərəfdə belə bir qonaq otağı. Geniş böyük qonaq otağı var. Yola Astanovkaya yaxın bir məsafədə ikinci mərtəbənin mətbəxi. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, Allah xeyir versin. İstənilən vaxt əlaqə saxlayın.